Keçmiş Səsərinin suqutu illərindən başlayaraq Ermənistanın Azərbaycanə qarşı əsaslısız ərazi iddiaları iki ölkə arasında uzunmüddətli münaqişə yaradıb. Nəticədə Azərbaycan ərazisinin 20 faizi 30 il ərzində işğal altında saxlanılıb və tamamilə dağıdılıb. Bu münaqişə nəticəsində Azərbaycan qaçqın və məcburi köçkün problemi ilə üz-üzə qalıb. İşğalçı tərəfin hərbi təxribatları və təhdidləri səbəbindən 2020-ci ilin sentyabrında başlayıb 44 gün davam edən vətəni bəsinin nəticələri təəssüf ki, təcavüzkar tərəfə yenədən normal qonşuluq münasibətlərinin əhəmiyyətini dərk ettirə bilməyib. Bununla yanaşı, rəsmi İrəvan indi də Qarabağdan gəlmiş ermənilərə qaçqın statusu vermək və onların sayını süni şikirdərək növbəti dəfə siyasi möhtəkirliyə cəhd göstərir. Ermənistan hökuməti bu mövzu ətrafında davam etdirdiyi siyasi riyakarlıq çərçivəsində uydurma 100 min qaçqından danışır, amma əslində Laçın sərhəd buraxılışı məntəqəsindən cəmi bir neçə gün ərzində 100 min şəxsin Ermənistana keçməsi texniki və fiziki baxımdan mümkünsüzdür. İşğal dövründə hərbi təcavüz altında saxlanılan Azərbaycan ərazilərinə təxminən 30 min erməninin xarici ölkələrdən köçürülərək orada qanunsuz məskunlaşdırılması barədə Ermənistan rəsmiləri illər uzunu ağız dolusu danışıblar. Ermənistan ordusunun hərbiçiləri, onların ailə üzvləri və başqa ölkələrdən, o cümlədən Ermənistandan gətirilib Azərbaycan ərazilərində qanunsuz məskunlaşdırılan şəxslər Heç bir məntiqlə qaçqın sayıla bilməz. Onların xeyli hissəsinin başqa dövlətlərin vətəndaşları olduğunu faktlar da göstərir. Belə ki, Qarabağı öz xoşu ilə tərk edən ermənilərin artıq 10 minini Ermənistan'a deyil, başqa ölkələrə üz tutub. Heç şühessəsiz deyil ki, xarici ölkələrdən gətirilən erməni əsilli şəxslərin işğal altındakı Azərbaycan ərazilərində qanunsuz məskunlaşdırılması Ermənistan hakimiyyəti, Xankəndidəki separatçı rejim və erməni lobbisi üçün qanunsuz mənimsəmə məqsədi daşıyırdı. İşğal dövründə Ermənistan tərəfi orada yaşayan şəxslərin sayını süni şəkildə artırıb və bu şişirtmə müqabilində xarici fondlardan böyük məbləğlərlərlə ianələr, yardımlar alınıb. Xaricdəki ermənilərdən bu ad altında davamlı şəkildə vəsaitlər toplanıb. Ona görə də siyasi riyakarlığa adət edən Ermənistan hazırda başqa üsulla, yəni süni qaçqınlıq statusu şousuna əl atıb.